Bir müddətdir bölgədə yaşanan gərginlik səngimir. Çünki Ermənistanın hazırki hakimiyyəti sülh müqaviləsi üçün atılan konstruktiv addımlara xələl gətirmək üçün sanki mütəşəkkil fəaliyyət göstərir. Ölkə daxilində həm müxalifət, həm də hakimiyyət eyni havanı çalmağa başlayıb. Xatırlayırsınızsa, bir neçə həftə öncə Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla imzalanacaq sülh müqaviləsində Amerika variantının əsas kimi götürülməsinin tərəfdarı olduğunu açıqlamışdı. Dünən isə Rusiya Xarici İşlər Nazirinin xüsusi nümayəndəsi İqor Xavayevlə görüşündə Azərbaycanla gələcək danışıqlarda Moskvanın təklifini yüksək qiymətləndirdiklərini bildirib. Əlbəttə ki, Paşinyanın İngilis bayrağı kimi tez-tez istiqamət dəyişməsi bizi təəccübləndirmir. Azərbaycanı düşündürən əsas məqam sülh prosesinin bu qədər ləngiməsi, nəticədə separatçıların mövcud xaotiklikdən istifadə edərək fürsət tapdıqca təxribatlara cəhd etməsidir. Digər bir məsələ isə son günlər tez-tez dilə gətirilən sülh məramlarının Qarabağda qalma müddətinin uzadılması ilə bağlıdır. Əlbəttə ki, bu məsələdə Rus barmağının olması istisna deyil. Ekspertlər isə hesab edir ki, Rusiya Qarabağda qalmaq üçün başqa bəhanə tapmasa, Gümrüdəki 102-ci hərbi bazasını Xankəndiyə daşıyacaq. Beləliklə, bu ərazidə qalmaq üçün özünə zəmin hazırlamış olacaq. Sülh sazişinin harada əldə olunması ilə bağlı sualın haradasa bir neçə ay bundan öncə cavabı o idi ki, bu Moskvada olacaq. Amma bugün artıq sülh sazişinin harada əldə olunması ilə bağlı net cavabı yoxdur. Paşinyanın Rusiya moderasiyasındakı versiyanın qəbul olunması ilə bağlı fikirləri, 102-ci bazanın Qarabağa köçürülməsi ilə bağlı səsləndirilən Ermənistan tərəfinin fikirləri bu absurd fikirlərdir. Bu fikirlərin birinci hüquqi əsası yoxdur, ikinci bu danışıqların mövzusu deyil, üçüncü bu sadəcə mümkün deyil. Nə Qarabağ ərazisi, nə də Qarabağdakı infrastrukturlar 102-ci bazanın oraya köçürməsini və texniki anlamdan qeyri məqbul edir. Xarici bazaların bir ölkənin ərazisinə yerləşdirilməsi ancaq ölkənin razılığı əsasında olur və Azərbaycan da buna heç bir halda getməyəcək. Hazırda Cənubi Qafqazda gedən proseslərdə üçüncü qüvvələrin əlinin olması şübhə doğurmur. Kamera qarşısında sülh göyərçini obrazına bürünənlər, pərdə arxasında maşa kimi istifadə etdikləri Ermənistanı istədikləri istiqamətə yönləndirir. Bölgədə artan səfər trafiki də bu fikri daha da qüvvətləndirir. Gah Rusiya, gah Avropa, indi də İran bu karvana qoşularaq ermənilərdən öz mənfəətləri üçün istifadə edir. Ermənistan üçün səfərqi yoxdur. Kimin kölgəsi daha etibarlıdırsa, orada da daldalanır. Nəticədə isə itirən sadə ermənilər olur, həm maddi, həm də mənəvi.